Göstərir Radio. Keçən verilişimin qonağı Azərbaycanın keçmiş xarici işlər naziri Tofiq Zülfüqarov idi. Düşünürəm ki, çox maraqlı həm söhbət idi. Əslində bu dəfəki qonağımı da elə xarici işlər naziri hesab etmək olar, amma öz aramızda. Çünki o Azərbaycanı Türkiyədə yetərincə təmsil edir. Qonağım Sevil Nuriyevadır. Bizim bir Sevil Nuriyevamız var da. Xoş gəlmişsiniz. Xoş gördük. Necəsiniz? Çox sağ olun, yaxşı olasınız. Sevil xanım, oğlunuzla tətilə gəlmişsiniz, İlyasla. Allah saxlasın. Amin. Necə gedir tətil? Belə deyək də, evinizdən evinizə. Evimizdən evimizə gəlmişik. Tətil demək deyil, amma nənəsini, babasını görməyə, torpağın altındakı və üstündəki əzizlərimizi görməyə, salamlaşmağa gəldik. Çox şükür, yaxşıyıq. Necədir həyat oğlunuzla? Həyat oğlumuzla necədir? Ana mərkəzdə evlat olurmuş, onu anladık. Və bütün anaların bəlkə də Allahın analara verdiyi özəl duygu və konseptlə, bütün anaların refleksi nədirsə, mənimki də o reflekslə oğulla həyata baxış odur. Gözəl bir histi, Allah hər kəsə nəsib etsin. Deməli, Sevil xanım, iş, kariyera, dostluqda bütün bunlarda çox uğurlusuz. Yəni, bu təbii ki, illərdir artıq özünü göstərib. Amma ki, mənə o tərəfi maraqlı idi ki, görəsən, oğlunuz sizdə nəyi dəyişdi, nəyə rəng qatdı? Rənglər necədir onunla? Rəngarəngdir. Mən normaldə də çox rəngli rəngləri sevirəm. Mən Allahın yaratdığı bütün rəngləri sevirəm. Və bəlkə də onunla birlikdə oğlumla, çox üzr istəyirəm böyüklərdən, biraz oğlumla birlikdə bu rənglərlə aşır nəşir olmağıdan utanmamağa başladım. Amma oğlumla birlikdə bir dəfə mən çox dəyər verdiyim, hörmət etdiyim Flora Kərimova ilə illər öncə bir müsahibə əsnasında bir cümlə sərf etmişdi. Mən onda o cümləni idrak etməmişdim. Ana olduqdan sonra nə dəyişdi sizdə dedi. Mən qorxmağa başladım demişdi. Mən də sözün açığı onda anlamamışdım. Amma mən bugün anlayıram Flora xanımı və o gün nə demək istədiyini indi yaşayıram. Demək ki, bəzi şeylər, bəzi hisslər zamanla insan o hissləri tanımlayır. O hisslərin məğzini, içəriyini anlayır. Yaş aldıqca insan fərqli yorumlara, fərqli analizlərə qane olmağa başlayır. Sevil xanım, adətən uşaqlardan soruşurlar da, ananı çox istəyirsən, yoxsa atanı çox istəyirsən? Təbii ki, bu uşaqlar üçün çox çətin bir sual olur çox hallarda. Yəni, çünki seçmək mümkün deyil. Həm ananı çox istəyirsən, həm atanı çox istəyirsən. Bax, mən də sizə belə bir sual vermək istəyərdim. Türkiyə və Azərbaycan, hansı anadır, hansı atadır, gəlin belə deyim. Çox, çox çətin sualdır, amma mənim üçün həqiqətən mənim köhnə məsləkdaşlarım, həmkarlarım yaxşı bilir. Mən bugün deyil, yəni 10 ildir Türkiyədə də bu sahədə çalışıram. Bu sadəcə bu 10 illik həyatın yekunu deyil. Mən ilk gündən də, məsələn, bunu ən yaxşı bilənlərdən birisi Mirşahin bəydir və ya ən yaxşı bilənlərdən birisi Samirə xanımdır. Onlar da mənə bəlkə şahidlik edə bilər. Əzəldən mənim üçün bu ikisinin arasında heç bir zaman fərqi olmadı. Mən o bölümü də eləyəmirəm, atamı, anamı. Amma bunlar ikisi də mənim taliyimin, millətimizin taliyinin təməlidir. Bu ikisi də bizim formalaşmamızı, bizim fikir dünyamızın formalaşmasına, bizim mənəvi dünyamızın formalaşmasına, bizim təməlimizin düzgün atılmasına münasibətimizi çərçivələyən əslində münasibətdir, bu ikisinə olan münasibətimiz. Mən Türkiyə və Azərbaycan deyəndə, açığı deyim, mən bir ərazi, bir sərhəd içində torpaq və bu torpaqlara bizə əmanət olan
torpaq olaraq görürəm, bizə əmanət olan vətən olaraq görürəm ki, bu vətən üçün istəyir Anadolu Türklüyü olsun, istəyir Azərbaycan torpaqları olsun, Azərbaycanlılar olsun. Bu torpaqların vətən olması üçün burada şəhidlərimizin qanı var ki, mən yeri gəlmişkən, özəlliklə Son Qarabağ müharibəsində, savaşında canını fəda edən o yiğitləri saygıyla anmaq istəyirəm. Qazilərimizə Allahdan şəfa diləyirəm və onların ailəsinə gerçəkdən dirayət, mətanət və səbir arzuluyuram. Çətindir, bilirəm. Amma onu da bilirəm ki, Allah qatında çox yüksək mərtəbədir və Allah şəxsən mən özüm üçün elə bir həyat arzuluyuram. Sevil xan, jurnalistikadan siyasətə keçmək nə dərəcədə yəni asan oldu? Ümumiyyətlə, jurnalistika ilə siyasətin arasında fərq böyükdür? Mən siyasətə geçmədim. Yəni, heç bir zamanda siyasət... Amma siyasi jurnalist hesab etmək olar bəli, sizi. Amma mən hər zaman siyasi jurnalistika ilə məşğul oldum Azərbaycanda da. Türkiyədə də eyni siyasi jurnalistikanı devam etdirdim. Mən jurnalist olmaqdan həmişə qürur duymuşam. Mən həmişə hesab etmişəm ki, bu cəmiyyətə çox lazım olan peşədir. Amma təəssüflə bir şey də demək istəyirəm ki, bizim peşəmizin, məsləyimizin içi çox boşaldı və bizim məsləyin, peşənin mahiyyəti çox ucuzlaşdırıldı. Bu sadəcə Azərbaycanla bağlı bir məsələdir. Bugün dünyadakı media deməli, dinamikasına, medianın içindəki inkişaf dinamikasına baxdığınızda da bunu açıq görə bilirsiniz. Təəssüf ki, media artıq bir çox böyük siyasi oyunların silah aracıdır. Biz satıldı. Belə demək olar, yoxsa bunu, çox ağır olar? Ağır olar, bu baxımdan ağır olar. Hı-hı. Bəlkə də çox idealistcə baxdığımızda elədir. Hı-hı. Amma digər tərəfdən də baxdığımızda media heç bir zaman bunu kim deyirsə yanılır. Dünyada media müstəqil deyil. Olmayıb. Heç bir zaman olmayıb və olmayacaq. Medianın mütləq patronları olur və mediaya mütləq idarəçiləri para xərclənir və media mütləq, bax, bugün ən öndə gedən Amerikan mediasına, Okeanus mediası deyirik bizə, Okeanus mediasına fikir verin siz. Elə həmin Christian Amanpour'un bütün fəaliyyətinə siz baxdığınızda və ya Bosna'dakı Srebrenica qətliamından sonra Bosna'ya o tanklar girdikdə CIA Mərkəz Kəşfiyyat İdarəsinin kontrolunda o bölgəyə girən bir qazetəcidən, bir jurnalistdən bəhs edirəm indi mən. Hı-hı. Yəni, bugün amma dünya mediasında Christian Amanpour müstəqil bir jurnalist olaraq tanımlanır. Oysa heç bir zaman müstəqil olmadı. Patronlarına bağlı oldu. Bəli. Amerikan dəvlətinin milli maraqlarına bağlı oldu. Amerikan Kəşfiyyat İdarəsinə bağlı oldu. Burada anormal bir şey yoxdur. Baxın, ədalətdə olmaq lazımsa, bağımsızlıq, müstəqil deyil demək və ya müstəqil tam olaraq olmaq, ədalətdə olmaq olmaya bilir bəzən. Sən bağımlı ola bilərsən, sən hansısa quruma, patrona bağlı ola bilərsən. Amma əsas məsələ ədalət təməllərini, ilkələri, yəni kriterləri, medianın əxlaq prinsiplərindən imtina etməmək lazımdır. Yoxsa bunun bir patronu varmış, bunun cüzdanı, kaşaloku bunun birinin əlindəymiş. Bundan qorxmaq lazım deyil. Bunun muhaqqat, yəni bugün bu patronun dəyər yargılarına uymazsan, başqa patronun patronajındakı mediada dəyər yargıların uyar, orada çalışarsan. Bundan qorxmaq lazım deyil. Əsas qorxmaq lazım olan şey ədalətsizlikdir. Əslində, bax, hər işdə mediada, bu var. Əslində, mediada, hər işdə bu var. Əlbəttə. Media üzdə olduğu üçün burada daha çox tələb olunan məsələlər. Amma medianın şeyi, məsuliyyəti başqa sahələrdəkilərdən daha önəmlidir. Daha önəmlidir, çünki daha vacibdir. Sən bir cəmiyyət üçün, bax, bir doktor, həkim bir insanın müalicəsinə cavabdehdir. Onun sağalmasına cavabdehdir. Və bu insan və bir çox insanın sağlığı bir millətin sağlığını təmin edir. Media sənin cəmiyyətində olub bitənlərə doğru yanaşma tərzini, sən əgər bu cəmiyyətə hər gün sabahdan akşama bayağı və ya sənin zövqün və kriterlərin çərçivəsindəki basit baxış açısını təlqin edərsənsə,
önüne, yarın o bir gün sabah veya başka gün sen menevi bir şeylerden bahsettiğinde onu algılayan, onu görebilecek auditoriye tapamayacaksan. O sebepten reytinge kaçmak yerine, ki ben onun taraftarıyam, reytinge kaçmak yerine, reyting hatırına bayağı dilimizin basitleşmesi, bakış açımızın basitleşmesi, yazılmamış kanunlarımızın sıfırlanması yerine biz bu cemiyete, öz milletimize, valideynimize, büyüğümüze layık gördüğümüz mevzu, tema, hakikatlerden danışmak mecburiyetindeyiz. Çünkü bu bumerangdır. Bu dönüp dolaşıp yine bizim hamımızı vuracaktır. Yani. Dolayısıyla ben yadımdadır. Nadirde İsmailova, buradan da ona salam söylüyorum. Çok kıymetli, hakikaten büyük heriflerle jurnalisti. Nadirde Hanım, biz ilk başlayanda bize ben bir reportaja gitmiştim ve o reportajda karşı tarafa çok ağır sual vermiştim. Ve ben kaydanda bütün heyet beni alkışladı, halal olsun, çok güzel sen o sual verdin. Sadece Nadirde Hanım beni kenara çekti ve dedi ki, Siyavaçka, özüne reva bilmediğin hiçbir sualı respondentine verme. O günden itibaren benim için bu, o öz bilmir ama ben hayatımda hiçbir zaman öz müsahibimi, hem işe özümü onun yerine koyuram. Öyle. Ağır suallar, olması lazım, cesaret değil, profesyonalizm değil. Profesyonellik, eğer sen gerçekten de bu insanın, bu şahsın bütün mahiyetini ortaya çıkarmak istiyorsansa, sual vermeyi öğreneceksin. Sual vermeyi, gaddar, galiz, ağır sual verme peşekarlık değil. Bəli. Mən bunu Nadirde İsmailova'dan öyrəndim və buna görə ona minnətdarım. Sevgi xanım, örnək xanımlardansınız. Yəni, bu belədir. Eyni zamanda düzdür, çox yaşınız yoxdur, amma yaşa da meydan oxuyanlar sırasındasınız, belə deyək. Mübariz xanımsız həm də, istər şəxsi həyatınızda, yəni jurnalistikada, peşman deyilsiniz. Biraz əvvəl düzdür, dediniz ki, mən peşəmi çox sevirəm filan. Amma bəzi olur da insan bir özü ilə söhbət edir arada. Mən səmimizsə deyim ki, bizim peşənin bu gəldiyi vəziyyəti, xüsusilə mən Azərbaycanda təqib edirəm yaxından, çox məsələlərin dəyişdiyini olumsuz tərəfdən. İndi baxıram, bir çox şeylərin düzəlməsinə meyillər artdı. Mediada dəyər yargıların formalaşması prosesi başladı. Mənim yadımdadır, əvvəllər, mən heç kəsin xətrinə deymək istəmirəm, inanın. Amma təəssüf ki, bir dönəm var idi ki, bayağı temalarla, xatırlayıram, bizim məşğul olduğumuz sahənin gözdən düşürülməsi üçün çox cəhdlər oldu. Bu ideyanın müəlliflərinin, bu fikrin başında duran insanlar Azərbaycan mediası için çok büyük çöküş sürecini başlattılar. Ve bunun sebebi olarak da belə düşünüldü ki, belə bayağı cəmiyyəti yönetmək asandır. Oysa düşünen cəmiyyətdən siz sonuç itibaren bir şey elde edə bilərsən ki, biz bugün eğer Qarabağda bu zəfəri qazana bildiksə, Allah bunu bizə nəsib etdisə, buranın bir çox səbəbləri var. Və bu səbəblərdən biri də bu cəmiyyət düşünən cəmiyyət olduğu içindir. Bilirsiniz, cəmiyyətin eğer qatmanlarını birdən-birə dəyişdirdiyində, bir qabı altını üstünə çevirdikdə, alt qatman, üst qatmana geçdiyində, burada qatmanlardan bəhs edərkən mən zümrələrdən bəhs etmirəm və yaxud alt pisdir, üst yaxşıdırdan da bəhs etmirəm. Asla bu cəmiyyətin hər bir bireyinin, fərdinin alqışı haqq etmək kimi haqqı, hukuku bir dəfə Allahdandır. Yəni, Allah bütün insanları bərabər yarattı və hər kəsin eyni dərəcədə hər şeyə haqqı, hukuku vardı. Nöqtə. Amma mənim izah eləmək istədiyim şey, mənəvi qatmanların pozulması sürəci məni biraz açığı söyleyeyim, xəyal qırıqlığına uğratdığı dönem olmuşdur. Və o xəyal qırıqlığı da insanların dizayn etmək istədi, zoraki. Baxırsan, bayağı insanların zoraki dizayn etmək istədiyi
bir medya sistematiğiydi ki ben o zaman açığı söyleyeyim keşke ben bu sahada olmasaydım dediğim olmuştur. Yalan demeyeceğim size. Belki de bana biraz da tekan oldu çünkü beynəlxalq əlaqələr sahəsində ikinci təhsilimi aldım. Bu mənim biraz da siyasi jurnalistikaya yönəlik daha professional və daha akademik çərçivədə baxış açımı formalaşdırdı. Bu bir növ mənə təkan da oldu. Hər krizdə fayda da var. Hər kriz Elbette. Pis deyil. Ona görə hər krizdən yaxşıya doğru necə istifadə etmək lazımdır, onu da ağılla baxıldıqda yol tapmaq mümkündür. Bu baxımdan mənə o kriz ortamı ikinci bir peşə içində qapı açmış oldu. Amma mən yenə də doğuşdan özümü jurnalist sayıram. Hər halda dünyadan jurnalist olaraq gedəcəm. Həyatınızı bəs necə? Uğurlu sayırsınız? Bəli, uğurlu sayıram həyatımı. Şəxsi həyatdan bəhs edirsiniz. Bu sırf sizin peşə baxımından demirəm. Bəli, uğurlu sayıram. Çünki mən çox çox insanın arzu etdiyi. Bir dəfə Allah mənə yaxşı ailə nəsib etdi. Evlad nəsib etdi. Bunların hamısına şükür etmək öyrəndim. Allah'a şükür. Yaxşı. Sevil xanım, adətən biz rənglərlə danışmağı xoşlayırıq da. Məsələn, deyirik ki, biri əsəbdən qızardı, bozardı. Nə bilim, birinin qorxudan rəngi saraldı. Yəni, sizin üçün həyat... Yaşıldı. Yaşıldı. Yaşılı çox sevirəm. Özəlliklə yaşıl İslamı simgələdiyi üçün çox sevirəm. Ruhumun rəngi indi hesab edirəm yaşılı. Ömrümün bütün çalarları, ömrümüzdə bütün insanların ömründə mütləq çeşitli çalarlar var. Amma mənim üçün ağ rəng və yaşıl rəng vazgeçilməzdi. Ağ təmizlikdi, saflıqdı. Yaşıl Allahın qüdrətini göstərən mənim nəzdimdə Allahın qüdrətini hər nöqtədə görə bilirik, amma sadəcə bir ağaca baxaraq və dörd fəsildəki ağacın girdiyi şəkillərə baxaraq o qüdrəti açıqdan görə bilirsən. Ona görə mən bütün bunların hamısının yekununu yaşılda hiss eləyirəm. Və ən önəmlisi də ki, mənə İslamın simgəsi olaraq məndə elə bir yəni, duyğu uyandırır. O səbəbdən də daha çox sevirəm. Hansı fəsil xarakterinizə uyğundur? İlk bahar və son bahar. Yəni, bahar, yaz və payız. İkisi zid deyil, ikisi paraleldir. Ağacda çiçəkləri görəndə duygulanıram. Çünki mənə Allahın qüdrətini xatırladır. Yenidən həyatı xatırladır. Hər şeyə rağmen yaşamanı mənə tövsiyə edir. Ağacdakı, yarpaqlardakı saralma və o dalından, yəni kökündən qopma və emmə, torpaqdan gəlməni və yenidən torpağa getməni simgəliyir, simbolizə edir, dərs verir mənə, özü özlüyündə dərs verir. Onun üçün ikisindən də özümə bir şeylər götürməyə çalışıram. Bir şeylər götürdüm deyəməm, bu təkəbbür olur, amma mən ona çalışıram. Sevil xanım, məişətdə götürək, daha çox Gəncəlisiniz, yoxsa İstanbullu? Çünki Gəncənin yeməkləri, mətbəxi yəni də bu danılmazdır da, ağızdadır, fərqlidir. Gəncə yeməkləri eləyəmirəm, edə bilmirəm. Ona görə ki, yağlıdır. Yemirsiniz, gəncələr, yoxsa edə bilmirsiniz? Yəni, Amma etsələr yiyərsiniz. Etsələr yemirəm çox. Gələndə o, mən ona təhlükəli provokasiya deyirəm ona. Onun önünü kəsməyə çalışıram. Amma təbii ki, bizim mətbəx, gəncə mətbəxi, gəncə basar mətbəxini mən ümumiyyətlə Azərbaycan mətbəxini də, Türk mətbəxini də sevirəm. Deyirsən, siyasi cavab oldu. Amma həqiqətən də ikisini sevirəm. Amma yenə də o, belə deyim, bütün həyatımızın mərkəzində deyil. Çünki
uşaqla olan da biraz orada səhhət, yəni yağlı olmaması üçün və yaxud da daha sağlıqlı qida olsun, daha düşünərək, daha bilinçli, belə deyim. O yeməkləri daha bilinçli istifadə etməyə oğlunuz sevir sizin hazırladığınız yeməkləri. Yəni seçicidir. Deyil ki, sevir. Bəli, bəli, seçicidir. O, yəni həm qədir bilir, həm də yaxşıdır, damaq dadı yaxşıdır. Daha çox dostsuz, yoxsa ki valideynsiz? Yox, mən anayam. Ana. Yəni mən elə gəlir onun həyatda dostları. Bir də sizin üzərinizə həm də ata yükü də düşür, o da var. Bəli, bu da bir imtahandır. Necə gəlir sizə öhdəsindən? İmtahandır. Və Allah sevdiklərinin imtihanını çəkir. Gəlməyə çalışırım. Sevil xanım, bizim üçün fərq etməz İstanbullu ya Gəncəli. Siz bizim Sevil xanımsınız. Əsas odur ki, bizimkisiz. Və yenə də əvvəldə dedim ki, bizim bir Sevil Nuriyevamız var. Çox bircə dəfə deyilir ki, Sevil Nuriyeva. Və bu artıq bizim qəlbimizdə oturub. Bu ad, soyad və sizin gözəl simanız. Çox sağ olun. Təşəkkür edirəm gəldiyiniz üçün. Mən təşəkkür edirəm. Zaman bilirəm ki, gəlirsiniz bura, yəni ara sıra işlə bağlı imkan olmur. Düzdür, mən bu studiyada gözləyirdim çoxdan, amma ki, təbii ki, tədbirlər, sıx görüşlər falan olduğu üçün istəmirdim ki, çox da sizi məcbur edək. Amma belə rahat vaxtda görüşdük, demək qismət bugünəymiş. Bəli, heç qismətdən artıq heç bir şey olmur. Mən də sizə təşəkkür edirəm fürsət verdiyiniz üçün. Təşəkkür edirəm. Siz tamaşaçılara da təşəkkür edirəm zaman ayırıb dinlədikləri üçün. Və qeyd etmək istəyirəm ki, studiyada qonağımız 20 dəqiqə ərzində çox gözəl həm söhbətim, belə deyək də siyasi jurnalist Sevil xanım Nuriyeva. Bizimki. Sağ olun, salamat qalın.